Bugün Qubadlı rayonu arasında Ermənistanla dövlət sərhədində yeni hərbi hissə sərhəd komendantlığı xidməti döyüş fəaliyyətinə başlayıb. Bununla əlaqədar təşkil olunan mərasimdə Dövlət Sərhəd Xidmətinin rəisinin müavini General Leytenant İlham Mehdiyev çıxış edərək, yeni hərbi hissənin fəaliyyətə başlaması münasibətilə Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyevin təbrikini şəxsi heyətə çatdırıb. Çıxışda ölkəmizin ərazi bütövlüyünün bərpa edilməsi və dövlət sərhədlərinin işğaldan azad olunmasından sonra ölkə başçısının tapşırıqlarına uyğun olaraq, bu ərazilərdə sərhəd mühafizə bölmələrinin xidməti döyüş fəaliyyətinin yüksək səviyyədə təşkili məqsədi ilə zəruri sərhəd müdafiə və mühafizə infrastrukturunun yaradılmasının davam etdirilməsi qeyd olunmuş, işğaldan azad olunmuş sərhədlərimizdə xidmət etməyin hər bir Azərbaycan sərhədçisi üçün böyük şərəf və qürur mənbəyi olması vurğulanıb. Yeni hərbi hissənin açılışını bildirən rəmzi lent kəsildikdən sonra tədbir iştirakçıları, sərhəd komendantlığının şəxsi heyətinin xidməti döyüş fəaliyyətinin təşkili üçün yaradılmış şəraitlə tanış olub, o cümlədən xidməti otaqlara, kazarma və yeməkxanaya, ambar, silah və texniki vasitələrə, avtomobil texnikasına baxış keçiriblər. Tədbirin sonunda xidməti fəaliyyətində fərqlənmiş hərbi qulluqçular təltif olunub.